Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin da elektron təhlükəsizlik xidməti vətəndaşları Azərpoçt məhdud məsuliyyətli cəmiyyət adı ilə açılan saxta saytlar barədə xəbərdar edir. Bir qrup kiberdələduz qeyri-qanuni yolla maddi vəsait əldə etmə məqsədi ilə Azərpoçtun rəsmi saytına oxşar saxta saytlar yaradır. Onların hədəfi onlayn alqı-satqı səhifələrində müxtəlif məhsulların satışını həyata keçirən vətəndaşlardır. Kiberdələduzlar alıcı qismində saxta WhatsApp nömrələrindən bu vətəndaşlara yazaraq məhsul almaq istədiyini bildirir və ödənişin həyata keçirilməsi üçün satıcıdan Azerpoçt DMV-nin adına açılan saxta sayta daxil olaraq kart hesabı məlumatlarını daxil etməsini istəyir. Vətəndaş bu keçidə daxil olaraq kart hesabının məlumatlarını təqdim etdikdə hesabın balansında olan vəsait kiberdələduzlar əlində keçir. Nəqliyyat rabitə və yüksək texnologiyalar Nazirliyi yanında elektron təhlükəsizlik xidməti bu cür kiberdələduzluq hallarının qurbanına çevrilməməsi üçün vətəndaşlara kiber mühitdə maksimum diqqətli olmağı tövsiyə edir. Belə ki, tanımadığı şəxslərdən gələn mesajlarda göstərilən keçidlərə daxil olmamağa və hər hansı əməliyyatı həmin qurumun rəsmi saytının internet ünvanını brauzerdan açılmış yeni səhifədən əllə daxil edərək icra etməyə çağırır. Bu cür bildirişlərə inanaraq bank məlumatlarını təqdim edən vətəndaşlar dərhal bu barədə müştərisi olduğu banka məlumat verməli və hesablarından vəsaitlərin çıxarılmasını məhdudlaştırmalıdılar.